Rusiyanın hüquq mühafizə orqanları bomba qoyulması təhlükəsi ilə bağlı paytaxt Moskvada ona yaxın ticaret mərkəzində araşdırma aparır. Bu barədə TASSA əməliyyat xidmətlərindən məlumat verilib. Qeyd olunub ki, martın 25-də ona yaxın ticaret mərkəzində partlayıcı qoyulması barədə məlumat daxil olub. Ona görə də həmin məkanlardan ziyarətçilərin çoxu təxliyə edilib. Hazırda ticaret mərkəzlərinə baxış keçirilir. Məlumata görə artıq bir neçə mərkəz yoxlanılıb. Məlumat isə təsdiqini tapmayıb və yalnız bundan sonra oradakı iş bərpa edilib. Qeyd edək ki, martın 22-sində axşam saatlarında Moskva vilayətindəki Krasnogarsk rayonunda yerləşən Krokus City Hall-a bir qrup silahlı şəxs basqın edib. Açılan ateşlər və daha sonra törədilən yanğın nəticəsində Rusiya İstintaq Komitəsinin son məlumatlarına görə 3-ü uşaq olmaqla 137 nəfər ölüb. 182 nəfər isə müxtəlif dərəcəli xəsarət alıb.